Salam, hər vaxtınız xeyirli olsun. Səfiyyənin mətbəxinə xoş gəlmisiniz. Bugün sizlərlə çox sadə ancaq ən ləzzətli halı ilə maçanı necə hazırladığımı bölüşmək istəyirəm. Əgər maraqlıdırsa, keçək hazırlamağa. Bunun üçün öncədən yuduğum ətləri qazana əlavə edirəm. Mən bu hissəni çəkməmişəm, ancaq sizə göstərirəm. Deməli, qazana maçaları və bu cür nazik uzunsov dilimlər halında doğradığım biraz quyruğu əlavə edirəm və qoyuram qaynamağa. Və ətimiz qaynamağa düşməkdən başlayaraq tam sona qədər nə qədər kəfini yığa bilirəmsə, çalışıram ki, kəfini təmiz yığım. Ancaq nə qədər kəfini yığmağa çalışsaq da, bu yeməyin qaydası budur ki, əsas bunun suyu şəffaf olmalıdır. Ona görə mən bacardığım qədər yığmağa çalışıram. Burada da ətləri baxın bu cür tərpədirəm ki, arasında olan kəflər də çıxsın. Və ən nəhayətində, yəni mütləq bir şəkildə mən bu yeməyi hazırlayarkən ətin suyunu süzürəm və ətləri yuyuram. Bəzən görürsən xanımlar bu cür ətləri yuyarkən irad olaraq bildirirlər, ancaq həqiqətən bu üsulda ətlərin üzəri yuyularkən yeməyin suyu göz yaşı kimi durur və yemək çox səliqəli alınır. Deməli, bulyon bir buğum qaynadıqdan sonra içindən ətlərin hamısını çıxardıram və ətimizi süzürəm. Əti yumaq istəməyənlər, yəni süzülmüş bulyonu qazana qaytarıb təkrar içərisinə ətlərinizi əlavə edə bilərsiniz. Ancaq ət qaynayarkən istər-istəməz üzərinə də kəf yapışır və biz yuyarkən o kəflər də təmizləndiyinə görə, yəni bu cür, yəni çox gözəl alınır. Yəni hər birinizə bu qaydada hazırlamağı tövsiyə edirəm. Deməli, ətlərin hamısını çıxartdıqdan sonra mən ayrı bir qaba bulyonu süzürəm. Əslində bulyonu da, yəni ümumiyyətlə yeni suyla da bişirmək olardı. Sadəcə mən quyruqları əlavə etdiyimə görə, yəni yağını buraxmışdı deyə bu cür, yəni süzərək hazırladım. Mütləq qazanımızı, mən videoda da göstərdim, qazanın da kənarlarına dibinə kef yapışdığına görə mütləq qazanımızı ya yuyuruq, ya yenisi ilə əvəz edirik və bulyonu qazana əlavə edib təkrar içərisinə ətlərimizi əlavə edirəm və quyruqları da eyni qaydada yumuşam, indi onu da görəcəksiniz. Onları da əlavə edirəm və qoyuram qaynamağa. Və yeməyimizi bişməyə qoyarkən öncədən bütün ədviyyatları da əlavə edirik və bir daha qazanın ağzını açmırıq, qarışdırmırıq ta yeməyimiz bişənə qədər. Deməli, mən ədviyyat olaraq içərisinə 2 ədəd biraz kiçik ölçülü soğan əlavə etdim. Siz əgər iri ölçü olarsa 1 ədəd də bəs edər. Və ədviyyat olaraq mən içərisinə sadəcə duz əlavə edirəm və ətirli dənəvər istot, hardasa bir 6-7 ədəd də onu əlavə edirəm və qazın alovunu minimuma endirərək, yəni tam dəm xodunda da yox, biraz orta alovda qaynadıram. Hardasa 1 saat qaynadıqdan sonra, əgər olarsa əlinizin altında kəklik otu əlavə edə bilərsiniz. Ancaq mən bu dəfə 3-4 sap tərxun əlavə etdim. Yəni tərxun da həqiqətən yeməyə çox gözəl ətir verir. Əgər bu üsulda hazırlamamısınızsa, bir dəfə bu cür hazırlayıb dadına baxmağı tövsiyə edirəm. Həqiqətən çox ləzzətli maça yeməyimiz alındı. Siz də eyni qaydada hazırlayın. Əminəm ki, siz də çox bəyənəcəksiniz. Əvvəlcə bu yemək çox asandır deyə paylaşmaq istəmirdim. Ancaq daha sonra bəlkə kimlər üçünsə faydalı olar fikri ilə yenə də paylaşmaq qərarına gəldim. Yeməyi süfrəyə verərkən mütləq yanında sarımsaq qatıqda servis etməyi unutmayın. Məndən bu qədər. Sizdən isə dəstəyinizi gözləyirəm. Bu sizin üçün asan, mənim üçünsə çox dəyərlidir. Dəstək olan hər kəsə öncədən təşəkkür edirəm. Sağ olun, Allah'a əmanət olun. Gələn videolarımda görüşənədək.